Astara rayon polis şöbəsi əməkdaşları tərəfindən karantin rejimi qaydalarından irəli gələn tələblərin İzrolunmasına nəzarət məqsədi ilə tədbirlər davam etdirilir. Keçirilən müvafiq tədbirlərlə rayon ərazisində yerləşən Şəhram Şadlıq sarayında təşkil olunan toy mərasimi zamanı karantin rejimindən irəli gələn qayda və tələblərin pozulması halları müəyyən edilib. Bununla bağlı olaraq həmin Şadlıq sarayının sahibi və toyun təşkilatçısı barəsində inzibati xətalar mərzəlləsinin müvafiq maddəsinə əsasən inzibati protokol tərtib edilməklə cərimə olunublar.